Rəqəmsal klinika, ən müasir üsullarla diaqnostika, stasionar və ambulator müalicə, təcili yardım xidmətləri, etibar edib inam gətirə biləcəyiniz İnamet klinikası artıq açıldı. Ümumi cərrahiyyə, travmatologiya, ortopediya, mikrocərrahiyyə, urologiya sahəsində unikal əməliyyatlar aparacaq İstanbul və İzmirin ən məşhur klinikalarından dəvət olunmuş uzman cərrahlar, anesteziologlar, reanimatologlar, dermatologlar, ən müasir tibbi texnika və lazer cərrahiyyəsinin son nailiyyətləri ilə sizin xidmətinizdədirlər. İnanın, sağlamlığını etibar et.